Onkoloji xəstəlik dedikdə, yəqin ki, hamımızın ağlına ilk olaraq sağalmaz xəstəlikdir deyə fikir gəlir. Lakin bu xəstəlik amansız hesab olunsa da, ona qalib gələn saysız-hesabsız insanlar da az deyil. Kiçik-böyük bilmədən insanı yaxalayan bu qorxunc xəstəlik zaman-zaman məşhurlardan da yan keçməyib. Dünyada olduğu kimi Azərbaycanda da xərçəngə qalib gələn tanıdığımız bir çox məşhurlar var. Bir az olaraq xərçəngə qalib gələn məşhurların siyahısını təqdim edirik. Tanınmış teleaparıcı, xeyriyyəçi Hacı Nuran bir neçə dəfə xərçəng xəstəliyinə tutulub. Aparıcı hər birindən uğurla qurtulub. Əməkdar artist, aparıcı, aktrisa Künzalə Əliyeva uşaqlıq yolu xərçənginə tutulub. O, bir neçə əməliyyatdan sonra sağlamlığına qovuşub. ATV telekanalının aparıcısı, hüquqşünas Zülfiyə Bayramova mədə xərçənginə yoluxub. O, bir neçə ay müalicədən sonra sağlamlığına bərpa edib. ARB telekanalının aparıcısı, aktrisa Zümrüd Qasımova sinə xərçəngindən əziyyət çəkib. O, ağır müalicələrdən sonra xəstəlikdən qurtulub. Space telekanalının aparıcısı, jurnalist Tahirə Məmmədqızı uşaqlıq yolu xərçəngindən əziyyət çəkib. O, xəstəlikdən xilas olsa da, hələ də müalicəsini davam etdirir. Əməkdar artist Gülbahar Şükürlü xərçəng xəstəliyindən əziyyət çəkib. O, bu barədə məlumatı hər zaman mediadan gizli saxlayıb. Tanınmış müğənni Yusif Mustafayev də xərçəng diaqnozu qoyulub. Lakin o, xaricdə müayinə olunduqdan sonra xərçəng olmadığı üzə çıxıb. Lider TV-nin əməkdaşı Zərifə Çobanzadə qarın boşluğunda bədxəstəli şiş aşkarlanıb. O, əməliyyat edildikdən sonra sağlamlığına qovuşub.